Ermənistan Silahlı Qüvvələrinin 556-cı alayının taboru sıradan çıxarılıb. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat paylaşıb. Cəbrayıl istiqamətində gedən döyüş əməliyyatları zamanı Azərbaycan ordusu tərəfindən görülən tədbirlər nəticəsində Ermənistan Silahlı Qüvvələrinin 556-cı alayının taboru məhv edilib. Təqribən 400 nəfər müqaviləli hərbi qulluqçudan ibarət taborun şəxsi heyətinin əksəriyyəti sıradan çıxarılıb. Hərbi hissə yenidən kompleksləşdirilməsi üçün Ermənistanın Ararat şəhərinə qayıdıb. Məlum olub ki, alay komandiri qalan şəxsi heyəti yenidən döyüşə göndərməkdən imtina etdiyinə görə tutduğu vəzifədən azad olunub. Döyüşə getməkdən imtina etdikləri üçün hərbi qulluqçuların çoxu cinayət məsuliyyətinə cəlb olunub deyə məlumatda bildirilir.